Salam hər kəsə. Bildiyiniz kimi SMS icazə sistemi ilə bağlı bəzi dəyişikliklər olunub. Artıq vətəndaş müvafiq indeks üzrə yaşayış yerini öz şəxsi nəqliyyat vasitəsi ilə də tərk edə bilər. Bu zaman şəxsiyyət vəsiqəsinin seriya nömrəsi ilə yanaşı nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanını da SMS mətnində yazmalıdırlar. Gəlin daxil olaq SMS mətninə. Göndərdiyimiz nömrə gördüyünüz kimi 1003 SMS icazə sisteminə aid olan nömrə və buradan test üçün 2 nömrəli indeks üzrə icazə istəyək və buradan şəxsiyyət vəsiqəsinin nömrəsini yazaq və sonda nəqliyyat vasitəsinin nömrəsini qeyd edək. Gördüyünüz kimi bu bir qədər vaxt alır. Ola bilsin ki, siz hər hansı bir nömrəni yazan zaman səhv edə bilərsiniz və bildiyiniz kimi artıq əvvəlki kimi 30 saniyə 1 dəqiqə deyil, 15 dəqiqə ərzində bu SMS yoxlanılır. Hər hansı bir səhv etdiyiniz zaman siz vaxt itirə bilərsiniz və yenidən SMS-i təzədən göndərmək məcburiyyətində qalacaqsınız. SMS icazə sisteminə, yəni 8103-ə rahat şəkildə SMS göndərmək üçün sizlərə bir proqram təqdim edirəm. Ekranda gördüyünüz proqram həmin proqramdır. Bu proqram vasitəsilə siz rahat şəkildə 8103-ə SMS icazə sisteminə SMS göndərə bilərsiniz. Gəlin daxil olaq proqrama. Proqrama daxil olduğu zaman belə bir dizayn görünüş bizi qarşılayır. Çox sadə görünüşü var. Çətin bir bölmələrdən ibarət deyil. Birinci bölmə, aşağıdakı bölməyə baxaq. İcazəl bölməsi gördüyünüz bu bölmədir. Əsas bu bölmə barəsində sizlərə məlumat verəcəm. İkinci bölmə qaynar xətt bölməsidir. Gördüyünüz kimi burada bir çox azımı təşkilatların nömrəsi var və üçüncü bölmə bu tətbiqi kim hazırlayıb onun barəsində olan bölmədir. Öz təşəkkürünüzü bu bölməyə daxil olmaqla həmin şəxsin mail adresinə göndərə bilərsiniz. Bizə lazım olan bölmə icazəl bölməsidir. Daxil olaq bu bölməyə. Gördüyünüz kimi bu bölmədə şəxsiyyət vəsiqəsinin seriya nömrəsini birbaşa yaza bilərsiniz. Bu bölmə bizə lazım deyil, çünki SMS bölməsində də bunu yazmaq olar. Bizə lazım olan bölmə kitabça bölməsidir. Daxil olaq kitabça bölməsinə. Buradan şəxsiyyət vəsiqəsinin seriya nömrəsini yazırsınız və boşluq buraxırsınız. Sonra isə avtomobilinizin dövlət qeydiyyat nişanını yazırsınız burada. Və aşağıda da öz adınızı yaza bilərsiniz. Hər hansı bir məlumat qeyd edə bilərsiniz ki, biləsiniz ki, bu hansı şəxsdir. Yazaq bu cür və əlavə edək. Və bundan əlavə digər şəxslərdə əlavə etmək olar. Məsələn, ola bilər yaşlı nəslin nümayəndələri, baba, nənə, ata, ana ola bilər. Məsəl üçün, baba üçün icazə almaq üçün babanın şəxsiyyət vəsiqəsini yazaq bura. Və burada da qeyd edək adını baba və əlavə edək. Və bu üsulla siz bir çox şəxsləri bura əlavə edə bilərsiniz. Buradan geri qayıdaq. Məsəl üçün, hər hansı bir şəxsə özünüzə icazə almaq istəyirsiniz. Daxil olaq kitabçaya, buradan özünüzü seçirsiniz, seçdik və sizə lazım olan indeksin buradan seçmək lazım olacaq. Ərzaq tələbatı və ya tibbi zərurət. Olsun ərzaq tələbatı bölməsi üzərinə klik edək və gördüyünüz kimi üzərinə klik edən zaman bizi mesaj proqramı yönəltdi və hazır şəkildə artıq bu mesaj bölməsini yaratdı. Bircə bizə qalıb bu mesajı göndərmək. Bu üsulla siz rahat şəkildə səhv etmədən İstədiyiniz an SMS icazə sisteminə bu mətnləri birbaşa göndərə bilərsiniz. Geri qayıdaq. Sonra kitabça bölmə daxil olub. Məsəl üçün, baba üçün icazə istəyə bilərsiniz. Onda babanın şəxsiyyət vəsiqəsinin seriya nömrəsi olan bölməni seçirsiniz. Gördüyünüz kimi artıq burada bölmə düşdü və hansı indeks üzrə icazə almaq istəyirsinizsə, həmin bölmənin üzərinə klik edirsiniz və gördüyünüz kimi artıq hazır formada mətn var və qaldı ancaq göndərmək. Budur dostlar, sizə verəcəyim məlumatlar bu qədər. Bu proqramdan istifadə etməklə siz rahat şəkildə 8103-ə SMS icazə sisteminə mətnləri hazır şəkildə göndərə bilərsiniz və rahat şəkildə icazə ala bilərsiniz. Bu video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.